Hər birini salamlayıram, hörmətli bloka hazırlaşan abituriyentlər. Bu video izahımızda deməli 2011-2024-cü illər ərzində bloka 1-ci və 2-ci qrupa düşmüş törəmə və tətbiqləri suallarına gəlin baxaq. Birdən başlayaq. Sual 1-də nə deyilir? Birinci sualda deyilir ki, funksiyasının qrafikinə x0 bərabər 2 nöqtəsinə çəkilən toxunan absis oxunun müsbət istiqamətlə əmələ gətirdiyi bucağı tapın. Yəni bu nə deməkdir? Törəməsini tap, törəməsini tapdıqdan sonra x-in yeni 2 qoy, hesabla. Bunu bizdən tələb edir. Törəməni hesablayaq. Deməli, y bərabərdir. Mənfi 3x kvadratın törəməsi 2 keçir qarşıya, qüvvət 1 vahid azalır, plus 2 bölünsün 2 kök altında x minus 1. Üstə gələk 121. Bax, burada bir problem var ki, 121 n nədir burada? Ln olmasın, ln. Üstə gələk 121 ln olduğuna görə ln törəməsi 1 bölü eksi də x minus 1 kimi baxıram. X'in yeni 2 yazsam ya da bu 12'dir. 12 ln. 12 kimi hesablayayım. Çünki 12 ln kimi olsun belə. Deməli bərabərdir. X'in yeni 2 yazıram. Mənfi 12. Düzdürmü? Bir dəqiqə. Aha. Mənfi 12. Üstə gələk. 2 yazsam. 2'ni 2'ye bölsəm 1. Üstə gələk 12. O da bərabərdir 1. Müsbət 1. Müsbət 1, yəni tangens alfa müsbət 1'ə nə zaman bərabərdir? Alfa bərabər 45 dərəcədə. Bir doğru cavab olur. A variantı. Bəli, düzəltdik. Düzəltmiş olduq. Deməli, bu 12 lndir. Bu şəkildədir. İkinci sual. 20 ədədini elə 2 ədədini cəmi şəklində göstərin ki, onlardan birinin kubu ilə digərinin kvadratlar cəmi ən kiçik olsun. Deməli, bax, 20 ədəd, yəni ədəd 20-dirsə, birinci ədəd x olsun, ikinci ədəd olsun, deməli, 20 minus x şəklində. Deyir ki, onlardan birinin kubu ilə, baxın, x'in kubu ilə, digərinin kvadratı, yəni 20 minus x'in kvadratı cəmi ən kiçik olsun. Yəni, bunu sadələşdireyim. X'in kubu üstə gələk, 400 minus 40 x'in kvadratı plus 40 x plus x'in kvadratı. Yəni, bunun cəmi ən kiçik olması üçün törəməsi 0'a bərabər olmalıdır. Törəməsini tapsaq, 3x kvadratı sabitin törəməsi 0'a bərabərdir. Minus 40 plus 2x bərabərdir 0. Buradan bu şəkildə alındı. 3x kvadratı plus 2x minus 40 bərabər 0. Diskriminantı tapsam, b kvadrat minus 4a isə 4. Üstə gələk, deməli, 3'ü vururam, 4'ə 12. 480. 480. 484'dən 22 çıxır. Aha, davam edək. Deməli, x1 bərabərdir. Mənfi 2 plus 22 bölək 6. O da bərabər 6'da 20. Yəni 3'də 10. Digərini yazmağa ehtiyac yoxdur. Çünki müsbət ədəddən söhbət gedir. Biri 3'də 10'dursa, digər olacaq 20 minus 3'də 10 bərabərdir. 3'də 60'dan 10 çıxanda 3'də 50. Doğru cavab olur 2B variantı. Bax belə. Üçüncü sual. Funksiyanın maksimumunu tapın deyir. Maksimumunu tapın. Birinci 2x vurub atıram. 2x üstü 5 minus 12x plus 4. Törəməsini 0'a bərabər edirəm. Törəməsini 0'a bərabər etsəm 10x üstü 4 minus 10 bərabər 0 alıram. X'in üstü 4 bərabər 1 isə x bərabər müsbət mənfi 1. Bir dəfə funksiyanın özündə maksimumu, yəni maksimum qiymətini soruşur. Mumu, yəni maksimumu, minimumu qiymət deməkdir. Bir dəfə gətirib funksiyanın yerində, f-in yerində müsbət 1 yazıram. Bir dəfə mənfi 1. Əgər müsbət 1 yazsam, 2 vurulsun 1 minus 5 plus 4. Mənfi 8, mənfi 4. Mənfi 1 yazsam, deməli, mənfi 2 vurulsun mənfi 1 minus 5 plus 4 bərabərdir. 8 üstə 4 yazsam 12. Maksimumda bunların ən böyük qiymətini soruşaq. E variantı. Deməli, diqqətlə baxın. Maksimumu oldu neçə? 12. Minimumu neçə oldu bəs? Mənfi 4. Tamam. Maksimum nöqtəsi oldu mənfi 1. Çünki mən x-ə mənfi 1 verəndə 12'ni almış oluram. Minimum nöqtəsi oldu müsbət 1. Nöqtəni soruşsaydı bu şəkildə götürmüş olardıq. Doğru cavab oldu Y variantı. Dördüncü sual. Funksiyası üçün f törəmə mənfi 1 tapın. Deməli, bunun törəməsini tapmalıyam. X üstü 5'in törəməsi 5x üstü 4 minus 2x. Törəmənin yerinə nə yazmalıyam indi? F törəmə mənfi 1 bərabər 5 plus 2 bərabər 7. Doğru cavab olur 4 C variantı. 5-ci sual.
Ln kosinus 3x funksiyasının f törəmə pi bölü 9 tapın. Ln funksiyasının törəməsi 1 bölünsün 2, yəni 1 bölünsün kosinus 3x vurulsun. Bir də mürəkkəb funksiya kimi kosinus 3x-in törəməsi. Kosinus 3x-in törəməsi mənfi 3 sinus 3x, bir də yenə mürəkkəb funksiya kimi 3x-in törəməsinə baxırıq. Vurulsun 3, bölünsün kosinus 3x bərabərdir. Sinusu kosinusa böləndə mənfi tangens x vuraq 3. Mənfi 3 vuraq, x-in yerinə pi bölək, deməli tangens 3x də bu. X-in yerinə pi bölək 9 yazsam, tangens 3'ü də vuraram pi bölək 9'a. Pi bölək 3. Tangens 60 dərəcə kök altında 3 alır. Mənfi 3 kök altında 3. 5 doğru cavab oldu. A variantı. 6-cı sual. Funksiyasının qrafikinə çəkilmiş toxunun apsis toxunun müsbət istiqamətlə kök altında 3 bölək 2'yə bərabərdir. Yəni birinci rubin bucağıdır. Toxunma nöqtəsinin apsisini tapın. Yəni törəməsini tapıb tangens kök altı, yəni kosinusu, əgər bucağın kosinusu belə deyək. Baxın, kosinus alfa əgər kök altında 3 bölək 2'yə bərabərdirsə, deməli alfa 30 dərəcədir. Tangens alfaya bərabər. Yəni tangens 30 dərəcə nəyə bərabərdir? Kök 3 bölü 3'ə. Yəni bu ifadənin törəməsini kök 3 bölü 3'ə bərabər etmək lazımdır. 2'də 1 x-in kvadratının törəməsi 2 vurulsun 2'də 1 x edir. Yəni 2'lər bir-birini ixtisar apardı x. Minus 2 kökdə 3 bölünsün 3 bərabərdir. Kökdə 3 bölü 3. X də bərabərdir. Buradan kökdə 3 alıram. Toxunma nöqtəsinin apsisini soruşur. 6 doğru cavab oldu. D variantı. Sual 7. Artma aralığına daxil olan ən böyük tam ədəd tapın. Funksiyanın artma aralığı dedikdə törəməsinin sıfırdan böyük bərabər olduğu aralıqdır. Biz buna 2 dənə dəyişən olduğuna görə hadisinin törəməsi kimi baxırıq. Birincinin törəməsi vurulsun. İkinci, üstəcələk. Birinci vurulsun. İkincinin nəyi törəməsi bərabər. X-in törəməsi 1 edir. Y üstün mənfi 2x. Plus x vuraq. Y üstün mənfi 2x'in törəməsi mənfi 2x. Y üstü mənfi 2x. Sadəcə burada mənfi 2x-in törəməsini çeləyir. Mənfi 2 vuraq bu şəkildə olur. Bərabərdir. Y üstü mənfi 2x-i ortaq vuruq kimi çıxarsam 1 minus 2x qalır. Artma aralığı dediyinə görə sıfırdan böyük bərabər. Üstü funksiya həmişə müsbət qiymət alır. Deməli bu mötərizənin isə müsbət olmalıdır ki, müsbəti müsbətə vursaq müsbət etsin deyə. 1 minus 2x böyük bərabər 0, mənfi 2x böyük bərabər mənfi 1, x kiçik bərabər 2'də 1. Deməli daxil olan ən böyük tam ədəd olur 0. 2'də 1-dən kiçik tam ədəd 0. Doğru cavab olur 7 A variantı. Sual 8. Funksiyanın böhran nöqtəsini tap. Funksiyanın böhran nöqtəsi törəməsinin sıfıra bərabər olduğu və yaxud da törəməsinin olmadığı nöqtələrdir. Ona görə mən bu törəməni tapıb sıfıra bərabər etməliyim. X-in törəməsi 1 edir. Minus kosinus x-in törəməsi sinus x. 2 sinus x bərabər 0. Burada sinus x bərabərdir 2'də 1. X bərabərdir. Mənfi 1'in üstü k. 2'də 1 alır 30 dərəcə. Pi bölü 6 üstə gələk pi k. Doğru cavab olur. 8. Hansı variant? Baxaq. 2'də 1 almalıdır da. Mənfi pi bölü 6. Doğru cavab olur B variantı. Bax belə. Elə bir bunun cavabını veriblər. Necə? D variantı veriblər 60'da. Axı 60'da 2'də 1 almır sinus. Bu D variantı yəni mümkün deyil. Davam edək. Doğru cavab B olacaqdır. Sonra 9-cu sual. Funksiyasının hansı ifadə doğrudur? Mən bu birinci törəməsini tapım. Törəməsini tapsam mənfi 2 sinus x plus 4. Düzdürmü? İndi baxıram. Bu funksiya necə funksiyadır? Sıfırdan böyük bərabər kimi götürsəm. Mənfi 2 sinus x böyük bərabərdir. Mənfi 4. Sinus x kiçik bərabərdir 2. Bəli, sinus x 2'dən həmişə kiçik bərabər qiymət alır. Niyə? Çünki sinusun qiymətləri mənfi 1 aralığında olduğuna görə. Böyük bərabər götürdümsə, deməli bu artan funksiyadır. Funksiya mənfi sonsuzluq, müsbət sonsuzluq aralığında artandır. Sıfırdan həmişə böyük bərabər ödənilir. Belə də yaza bilərik. Belə yazdıqmı heç bu axıra qədər getməyə lazım deyil. Sinusun qiymətlər çoxluğu mənfi 1, 1. Məsələn, mənfi 1 verəndə 2 plus 6 böyük bərabər 0 ödəyir. Müsbət 1 verəndə mənfi 2 plus 4 böyük bərabər 0. Çünki müsbət 2 sıfırdan böyük bərabər ödəyir. Yəni funksiya artan funksiyadır. Doğru cavab olur 9 C variantı. Sual 10. Funksiyanın törəməsini tapın. Sinus 2x-in törəməsi 2 kosinus 2x mürəkkəb funksiya kimi. Kosinus 2x-in törəməsi mənfi olur. Mənfini bu mənfiyə vursam müsbət. 3 keçir qarşıya 5 ilə vurulur. 15 sinus 3x minus 2. 2 kosinus deməli. 2x üstə gələ 15 sinus 3x minus 2. 10 doğru cavab oldu A variantı.
Sual 11. Parabolasına hansı nöqtə çəkilmiş toxunun apsis oxu ilə 45 dərəcə bucaq əmələ gətirir? Yəni tangens alfa bərabərdir tangens 45, o da bərabər 1. Yəni törəmə 1-ə bərabər olmalıdır. Törəməsini tapsam 2x plus 2 bərabərdir 1, 2x bərabərdir. Deməli, mənfi 1, x də bərabər mənfi 2-də 1. X-in mənfi 2-də 1 qiyməti ödəməlidir. Gətirib funksiyanın özündə yerinə qoyaq. 4-də 1 minus 2-ni 2-də 1-ə vursam 1 plus 4-də 7. O da bərabərdir 1. Mənfi 2-də 1, 1. 11 doğru cavab olur. A variantı. Sual 12. 2014 sınaq 4. Funksiyasının qrafikin x0 bərabər mənfi 4 nöqtəsində çəkilmiş toxunanın tənliyini tapın. Toxunanın tənliyi y bərabər y törəmə üstə gələk y0 üstə gələk y törəmə vurulsun x minus x0 şəklində yazılır. Bu deməli toxunanın tənliyidir. Əvvəlcə mən y0 tapmalıyam. Y0 tapmaq üçün funksiyanın özündə gətirib mənfi 4 qiymətini yerinə yazaram. 9-dan 1 çıxsam 8. Bunu yerinə yazıram. Y bərabər 8 üstə gələk. Sonra törəməsini tapıb, törəməsində mənfi 4 qiymətini yerinə qoymalıyam. Y törəmə bərabərdir. Nisbətin törəməsi, məxrəcin kvadratı, birincinin törəməsi mənfi 1 vurulsun x plus 5 minus 5 minus x vurulsun ikincinin, yəni məxrəcin törəməsi. Minus 1-in törəməsi 0. Məxrəcdə qaldı x plus 5-in kvadratı. Burada qaldı mənfi x minus 5 plus x. Mənfi 10. Mənfi 10. Bunlar mənfilə də bir-birini apardı. Bir dəqiqə, mənfi var idi ki, orada bərabər işarəsidir. Mənfi x minus 5 plus x. Hə, mənfi 10 qaldı. Mənfi 10. Gətirib x-in yerə mənfi 4 yazsam, mənfi müsbət 1-in kvadratı müsbət 1 edir. Müsbət 1 edir. O da bərabər mənfi 10. Deməli yazıram 8 minus 10 vurulsun x minus x0. X plus 4 olur. Vurub açıb sadələşdirsək, 8 minus 12 minus 40 bərabərdir. Mənfi 10x minus 32. Doğru cavab olur 12B variantı. Sual 13. Funksiyası üçün f törəmə x 0-dan böyük bərabərsini ödəyən tam ədədlərin cəmini tapın. Törəməsini tapsam, f törəmə x bərabər mənfi 6x-in kvadratı minus 12x plus 18. Necə olmalıdır? 0-dan böyük bərabər. 6-ya bölsəm, mənfi 6-ya. Plus 2x minus 3, kiçik bərabər 0. X plus 3, x minus 1 kimi yazsam, kiçik bərabər 0. Sıfırlarım. Mənfi 3, müsbət 1. 0 versəm, mənfi müsbət. Bizə mənfi aralıq lazımdır. Mənfi 3, 1 aralığında. Mənfi 3, mənfi 2, mənfi 1, 0, 1. Bərabərdir, mənfi 5. Doğru cavab olur 13 A variantı. Sual 14. Funksiyasının mənfi bir 4 parçasındakı ən böyük qiymətini tapın. Parçada ən böyük qiymət tapmaq üçün birinci böhran nöqtəsini tapmaq lazımdır. Görək, böhran nöqtə həmin bu aralığa düşürmü? Yəni bizə maraqlıdır ya deyildir. F törəmə x bərabərdir. 3x-in kvadratı minus 6x, düzdürmü? Bərabər 0. 3x-i çıxarsam, x minus 2 bərabər 0, x bərabər 0, x bərabər 2. Hər iki nöqtə, böhran nöqtəsi bu aralığa düşür. Bir funksiyanın gətirib böhran nöqtələrində yerinə yazaram. Mənfi 2, 2 qoyanda 8 minus 12 minus 2, mənfi 4, mənfi 6. Bir də parçanın uc nöqtələri yerinə yoxlanmalıdır, qoyub yoxlanmalıdır. Bax burada. F mənfi 1 bərabər, mənfi 1 minus 3 minus 2 bərabər, mənfi 6. F 4 bərabərdir. Deməli, F4 qiyməti 4-ün kubu 64 minus 48 minus 2. 16-dan 2 çıxsam 14. Ən böyük qiymət də 14. Doğru cavab olur 14 Y variantı. Sual 15. Parçada ən böyük qiymətini tap. Yenə bunun böhran nöqtəsini tapmalıyam da. Törəmənin sıfıra bərabər olduğu qiymət tapmalıyam. 2-in üstü x kvadratı minus 2x minus 1 vurulsun L'in 2 vurulsun 2x minus 2. Mürəkkəb funksiya üçün bax bunu törəməsin. Bərabər 0. Bu getdi. Bu da getdi. Üstü funksiya sıfıra bərabər ola bilmir. Qiymətlər çoxluğu sıfırdan müsbət sonsuzluğadır. Ona görə sıfır ola bilmir. Deməli 2x minus 2 bərabər 0, x bərabər 1. Bir bu aralığa gəlib düşdüyünə görə birinci y1'i hesablayıram. 2'nin üstü 1 minus 2 minus 1 bərabər. 2'nin üstü mənfi 2 qaldı 4'də 1. Sonra mənfi 1'i yoxlayıram. Y mənfi 1 bərabərdir. 2'nin üstü 1 plus 2 minus 1. 2'nin üstü 2 4. Sonra müsbət 2'ni yoxlayıram. Y2 bərabərdir. 2'nin üstü 4 minus 4 minus 1 bərabərdir. 2'də 1. Ən böyük qiyməti 4 olur. Doğru cavab oldu 15 Y variantı.
16-cı sual funksiyanın törəməsini tapın. Bərabərdir. 12x'in kubu minus kosinus x. Doğru cavab oldu 16A variantı. Sual 17. A'nın hansı qiymətində funksiyanın deyir qrafikinə 0 bərabər 1 nöqtəsi çəkilmiş toxunan y bərabər 20x plus 2 düz xətlə paraleldir. Toxuna paralelsə deməli bunun k'sı 20'yə bərabərdir. Yəni törəməni tapıb, baxın törəməni tapıram. 4x'in kubu üstə gələk. 3ax'in kvadratı plus 1. Nəyə bərabər olmalıdır? 20'yə. X'in hansı qiymətində? 1 qiymətində. 4 plus 3a plus 1 bərabər 19. 3a bərabər 15. A bərabər 5. 17 doğru cavab olur. A variantı. Sual 18. Funksiyasının qrafikinə çəkilmiş toxunan apsis oxunun müsbət istiqamətlə əmələ gətirdiyi alfa bucağının sinusunu kök altı 3 bölü 2'ye bərabər. Bir dəqiqə. Bizə tangens alfa lazımdır, amma bu sinusu verib. Sinus alfa əgər kök altı 3 bölü 2'ye bərabərdirsə, alfa bərabər 60 dərəcə. O zaman tangens 60 dərəcə bərabər kök altında 3. Yəni, mən bunu törəməsini kök altı 3'e bərabər etməliyəm. Deməli, törəməsi olacaq 2 kök altında 3 qiz. Sabitin törəməsi 0'dır, bərabər kök altı 3. Kök 3'lər getdi, x-də bərabər 2'də 1. Doğru cavab olur 18. Y variantı. Sual 19. Y bərabər fx funksiyasının qrafikinə apsis x 0 nöqtə çəkilən toxunan o x və o oxlarına uyğun olaraq 4 0 və 0 mənfi 2 nöqtəsində kəsirsə f törəmə x 0 tapın. Birinci qrup sualıdır. İndi gəlin baxaq, maraqlı sualdır, qrafik sualdır. Deməli, belə edərik uşaqlar. Əvvəlcə bu toxunanın tənliyini tapım. Toxunanın tənliyini yazım əvvəlcə. Düz xəttin tənliyidir də, böyle deyil. x0, o x oxunu 4 0. Yəni bunun deməli y bərabərdir. Kx plus b isə mənfi 2'dir. Minus 2. X-ə 4 verəndə y 0 alır. Düzdür. X-ə 4 versəm 4k minus 2 bərabər 0. K da bərabərdir 2'də 1. Deməli düsturumuz belə oldu. Y bərabər 2'də 1 x minus 2. Oldu mu belə? Oldu. Deyək ki, f törəmə x0 tapın. Hansı nöqtədə? x0 nöqtəsində toxunan. Aha, deməli bizə lazımdır. Bax, bu x0 düzdür. Bax, burada toxunan f törəmə x0 tap deyir. Bu bizim nəyimizdir? Axı biz bilirik f törəmə x0 k-yə bərabər toxunanın bucaq əmsalına bərabərdir. Bu da 2'də 1. Yəni 0.5'ə bərabər olmuş olur. Doğru cavab olur 19 A variantı. Sual 20. Parsda yenə ən böyük qiymətini soruşur. Bu zaman biz törəməni taparıq. F törəmə bərabər 1 bölünsün 2 kök altında x kvadrat minus 8x plus 40. Bir də mürəkkəb funksiya üçün bax bu ifadənin törəməsi 2x minus 8 kimi bərabərdir. Deməli 2'yə bölsəm bu 2 gedər x minus 4 qalar. Düzdür. Yadda saxlayın kök altında x'in törəməsi 1 bölünsün 2 kök altında x'i. Bir də mürəkkəb funksiya kimi x'in törəməsinə baxmalıyıq. X'in törəməsi 1 olduğuna görə bax bu yazılmır. Buna əsasən, bu düstura əsasən yazıldı. Deməli, 0'a bərabər etsəm, x bərabər 4 olur. 4 parçaya daxil olduğuna görə gətirib bir dəfə böhran nöqtəsində tapıram. 4 qoysam 16 minus 32 plus 40. Mənfi 16, eləmi? Kök altında 24 aldım. Sonra mənfi 1 qoysam, f mənfi 1 bərabər kökün altında 1 plus 8 plus 40. 49'dan 7 çıxır. Bir də neçə qoymalıyam? 5 parçanın uz nöqtələri. F5 bərabər kökün altında 25 minus 40 plus 40 bərabər 5. Ən böyük qiymətini soruşur. Doğru cavab olur 20 A variantı. Sual 21. Aha, fx bərabərdir. B kök altındakı f törəmə 3 bərabər 2 olarsa. Deməli, əvvəlcə mən f törəmə x tapsam, b bölünsün 2 kök altında x minus 2 vuraq. Bir də x minus 2'nin törəməsini tapmalıyam ki, bu da 1'ə bərabər olduğuna görə yazmıram. Bərabərdir. 3 qiymətini yerinə yazsam, b bölünsün 2 kökün altında 3 minus 2 nəyə bərabərdir? 2'yə. 2'yə. 1 verir, b də bərabərdir 4. Çarpaz vursam, doğru cavab oldu 21 C variantı. Sual verim ki, parabolasının çəkilmiş toxunan apsis toxunun istiqaməti ilə müsbət istiqamətə 45 dərəcə bucaq əmələ gətirir. Yəni tangens 45 dərəcə bərabər 1. Törəməni 1'ə bərabər etməliyəm. 2x minus 5 bərabər 1, x də bərabər 3. İndi bizə deyir ki, toxunma nöqtəsində koordinat başlanğıcına qədər məsafəni tapın. X'in 3 qiymətində görə y neçə alır? 9 minus 15 plus 2. Deməli, mənfi 6, mənfi 4. Mənfi 4. Koordinat başlanğıcı 0, 0'dır. 2 nöqtə arasının məsafəyə görə 3 minus 0'ın kvadratı plus mənfi 4 minus 0'ın kvadratı bərabərdir. 25, 25'dən 5 çıxır.
Doğru cavab oldu 22 A variantı. Sual 23. Funksiyasının f törəmə yeni hesablayın. Birinci bunun törəməsi bu yəqin ki elendi, bu bir kimi düşür. Deməli x-in kubu, deməli birincinin törəməsi 3x kvadratı vuraq ikinci. Ln kvadrat x üstə gələk. Birinci vurulsun ln kvadrat x-in törəməsi. Deməli ln x vurulsun 1 bölü x. Çünki niyə? Ln kvadrat x-i mən bu şəkildə yaza bilərəm. Törəməsini tapanda 2 keçir qarşıya vurulsun. Mürəkkəb funksiya kimi ln x-in törəməsi. 2 ln x, ln x-in törəməsi də 1 bölü x-ə bərabərdir. Yəni bu şəkildə yazmış olduq. Plus 3-ün törəməsi 0-a bərabərdir. Yeni tap deyir. Bu 1, bu mənə 1 verir. Düzdür. Qaldı 3 y'nin kvadratı plus y'nin kvadratı bərabərdir. 4, 3 y'nin kvadratı plus. Bir dəqiqə görək hardasa. Bir də baxaq. X-in üstü 3. 3 keçir qarşıya. Aha. Plus x'in kubu vurulsun ln x plus 1 bölü x. X'in kvadratı qaldı. Yəni y'nin kvadratı. 3 olur. Başqa yolu yoxdur çünki burada. 4y üstü 2 olmalıdır. 4y üstü 2. Bir də baxın. Bir dənə yazın buradan. X'in kubu vurulsun ln kvadratı x düzdür plus 3. 3 bizə maraqlı deyil. Zaten törəməsi 0-a bərabər. Düzdürmü? H-nin törəməsi kimi. Birincinin törəməsi 3x'in kvadratı vurulsun ln kvadratı x üstə gələk. X'in kubu vuraq. Ln kvadratı x'in törəməsi 2 keçir qarşıya ln x vuraq. Bir də ln x'in törəməsi 1 bölü x mürəkkəb funksiyadır çünki. Əla. Y versən bunlar 1-ə getdi. Bunlar bizə maraqlı deyil. Qaldı 3x'in kvadratı üstə gələk. Deməli x'in kvadratı ixtisar gedir axı. Y qoysam yerinə 3y kvadratı plus y kvadrat bərabərdir. Hər iki halda cavab yenə də 4y kvadratı alınmış olur. Sual 24. AB parçasında kəsilməz y bərabər fx funksiyasının törəmənin qrafikinə əsasən ekstrem nöqtələrin sayını tapın. Ekstrem nöqtələri minimum və maksimum nöqtələrdir. Minimum nöqtəsi mənfidən müsbətə keçən nöqtədir. Maksimum nöqtəsi isə müsbətdən mənfiyə törəmənin qrafikinə əsasən keçən nöqtələrdir. İndi baxıram. Deməli, bax, mənfidən mənfi ala gəlib, keçib müsbətə. Mənfidən müsbətə keçibsə, bu bunun minimum nöqtəsi. Müsbətdən mənfiyə keçibsə, bax, bu nöqtə bunun maksimum nöqtəsi. Yenə bu dəfə gəlib mənfidən müsbətə keçibsə, çünki üzü belə gəlib axı, bu da bunun minimum nöqtəsi. Ekstrem nöqtəsi minimum və maksimum nöqtələrin sayıdır. 3 sənə. 1, 2, 3 sənə. Doğru cavab olur 24 A variantı. Sonra 25-ci suala baxaq. Funksiyasının qrafikinə toxunan düz xətt apsis toxuna paraleldir. Əgər bu düz xətt apsis toxuna paraleldirsə, bunun k-sı yoxdur da, 0-a bərabər olur. Deməli, mən bunun törəməsini tapsam, -1 bu getdi. 3 da bu yəqin ki. Bax, bu məni çox çaşdırır. 3 ln. Üstə gələk. 3 bölünsün. Ln-in törəməsi 1 bölünsün. X plus 2 vuraq. X plus 2 ilə törəməsini yazmalıyım. 1-ə bərabərdir, yazılmır. Bax, belə. Deyir ki, apsis toxuna paraleldir. Deməli, çünki bu, əgər baxın, toxunandır. Toxunan apsis x toxuna paraleldirsə, deməli, y bərabərdir. Bu kx plus b deyil. Bunun hər hansı b-yə bərabərdir. 0, demək, k-sı bunun 0-a bərabər. Ona görə 0-a bərabər edirik. Sabit funksiya olduğuna görə. Buradan 3 bölünsün x plus 2 bərabər 1. X plus 2 bərabər 3. X bərabər 1. Doğru cavab olur 25 Y variantı. Sual 26. Y bərabər fx funksiyasının qrafiki funksiyasının və apsisi 0 olan nöqtadan çəkilmiş toxunan qrafikləri verilmişdir. Tamam. Fx funksiyasının törəməsinin x0 nöqtəsində qiymətini tap. Deməli, mən bu düz xəttin birinci tənlini tapmalıyam. Bu düz xət -2 nöqtəsində -3 alır və 2 qiymətində 3 alır. K-sını tapa bilərəm. K bərabər y2 minus y1 bölək x2 minus x1. Buradan K bərabərdir. 3 plus 3, 2 plus 2 bərabər 4-də 9. 4-də 9 nə deməkdir bəs? Bir dəqiqə. Mən bunun K-sını tapdım. Düz oldu mu? -2-də -3, 2-də 3. 6, 9 nə düzürsəm? 4-də 6, yəni 2-də 3. Yəni 1/2-də 1. Elə bunun k-sına bərabərdir. 0 nöqtəsinin toxunanın qiyməti 26 doğru cavab oldu. D variantı. Sual 27. Funksiyasının 0,8 parçasında ən kiçik qiyməti. Parçadan ən kiçik və yaxud ən böyük qiymət tapmaq üçün bir böhran nöqtəsinə baxmaq lazım ki, parçanın o daxil olan parça, yəni verilmiş aralığa daxildir yoxsa yox. Bir də baxmaq lazımdır. Deməli nəyə? Baxmaq lazımdır.
deməli parçanın uc nöqtələrinə. Deməli mən bunun üstü 4, 3-də 4 qabağa keçir, 3-də 4 törəməsini tapıram. Qüvvət 1 vahid azalır. 3-də 4-dən 1 çıxanda 3-də 1 qaldı. 3-də 1 minus 3-də 4 bərabərdir 0. 3-də 4-ü çıxarsam x-in üstü 3-də 1 minus 1 bərabər 0. X-in üstü 3-də 1 bərabər 1, x-də bərabər 1. 1 barağa düşür. Ona görə birinci 0 qiymətini yazsam 3 alıram. Düzdür. Sonra 1 qiymətini yazsam 1 minus 4 minus 3-də 4 bərabərdir. 3-də 8 alıram. Yəni 2,3-də 2 belə. Sonra bir də 8 qiymətini versəm 8 qiymətinə böyük qiymət alınır da 2-in üstü 4 qalır burada. Çünki 2-in üstü 3-lər gedir. 16 minus 16 üstə 3 gəlsəm 19 minus 3-də 8 böyük qiymət qalır. Mənə maraqlı deyil. Ən kiçik soruşur 2,3-də 2. 27 doğru cavab oldu A variantı. Sual 28. Funksiyasının böhran nöqtəsini tapın. Törəməsinin 0-a bərabər olduğu nöqtə bərabər 0, x bərabər -1. 28 doğru cavab olur C variantı. Sual 29. Uyğunluğu müəyyən edin. Törəməsini tapsam əgər mən -3 qoysunuz plus 7. 0 qiyməti versəm bu gedir 1-ə, düzdürmü? 1 olur da 0 versəm. -3 üstünə 7 gəlsəm 4 olur. Yəni f0-da 4 olur. 1 qiyməti versəm 1 versəm. Ay sinus x bu neydi? Üzr istəyirəm sinus x. 0 versəm bu olur 0-a bərabər 7. F törəmə 0-da 7 bir D variantı. Sonra baxaq görə başqa varmı? 1 versəm yox verə bilmirəm. Bu 7. İkinciyə baxıram. Törəməsini tapsam 3x-in kvadratı üstə gələk 2. 0 versəm 2-yə bərabərdir. 2-yə C variantı. Bir də 1 versəm 5-ə bərabər olur. B variantı. X-in yerinə təbii ki. Üçüncüyə baxıram. Törəməsini tapsam 2x plus 2-in üstü x elin 2. 0 versəm elin 2-yə bərabər olur. 3E variantı. 1 verəndə 2 plus 2 elin 2 yoxdur. Cavab yoxdur. 1-ə D, 2-yə BC, 3-ə Y variantı uyğun gəlmiş olur. 30-cu sual. Funksiyasının 0-3 parçasına fikir verin. Parçada ən böyük ən kiçik qiymətlər nə qədər düşübdür? Törəmə tapıb əvvəlcə 0-a bərabər edim. Böhran nöqtəsi görə yenə deyirəm. Bu aralığa daxildə yox. 6x minus 3x-in kvadratı bərabər 0. 3x-i çıxarsam 2 minus x bərabər 0. X bərabər 0, x bərabər 2. Hər ikisi bu aralığa düşür. Əvvəlcə f0 tapsam 3 olur. f2-ni tapsam 12 minus 8 plus 3 7 olur. f3-ü tapsam deməli 9 27 minus 27 plus 3 bərabər 3 olur. Bizdən soruşur ən böyük qiymət doğru cavab olur 7. Bax belə. 31. A-nın hansı qiymətində düz xəttli bu funksiyanın qrafikinə toxunur. Deməli qrafik budur. Bunun törəməsini tapmalıyam. 3-ün üstü x elin 3 7-nin törəməsi 0 bərabər. Toxunursa bu elə bil kx plus b-dir. Bunun x-i bu, b-si bu. K-sı nəyə bərabərdir? Elin 3-ə. Bərabər olmalıdır elin 3-ə. Çünki f törəmə x nəyə bərabərdir? K-yə bərabərdir. Elin 3-lər getdi. 3-ün üstü x bərabərdir 1, x bərabər 0. X əgər 0-a bərabərdirsə, qrafikin toxunur deyir, düzdür. X əgər 0-a bərabərdirsə, A-nın hansı qiymətində? Deməli, mən x-ə gətirib 0 versəm, buradan y-in qiymətini tapa bilərəm. Y 0 bərabər, 3-ün üstü 0 plus 7 bərabər 8. Deməli, x-ə verəndə x-ə 0 versə, y 8 alınmalıdır. Gətirək burada yerinə yazaq. 8 bərabərdir 0 vurulsun elin 3 plus 2A. 2A bərabər 8, A bərabər 4. Doğru cavab oldu 4. Bax belə. Sual 32. Yenə parçadan böyük qiymətdən söhbət gedir. Törəməsini tapıb 0-a bərabər edək. Deməli, 99 minus 97 qoysunuz x bərabər 0. Buradan 97 qoysunuz x bərabər 99. Qoysunuz x bərabər 99 bölü 97 1 tam. 1-i açdığına görə böhran nöqtəsi yoxdur. Yəni, daha doğrusu törəmənin 0-a bərabər olduğu nöqtə yoxdur. Ona görə funksiyada gətirib funksiyanın özündə bir dəfə 0 qiymətini yerinə yazsam 62 alıram. Mənfi pi bölü 2 yerinə alsam, baxın, böyüyür. Niyə? Daha doğrusu kiçilir. Bu da mənfi, bu zaten mənfi, bu da müsbət. Ona görə də ən böyük qiymət kimi biz elə 62-nin özünü götürürük. Doğru cavab oldu 62. Nömrə 33. Funksiyasının qrafikinə toxunan bucaq əmsalını tapın. Törəməni tap deyir.
Sonra həmən funksiyada törəmədə pi bölü 8 qiymətini gətir yerinə qoy, hesabla deyir. Deməli yazaram ki, kosinusun törəməsi nədir? Mənfi sinus 8x. Vurulsun mürəkkəb funksiya kimi sinus 8x-in törəməsi. 8 kosinus 8x bərabərdir. Pi bölü 8 yerinə yazsam mənfi sinus, deməli sinus pi vurulsun 8 kosinus pi. Sinus pi də 0 alır, sinus 0 da 0 alır. Ümumiyyətlə bunun cavabı oldu 0'a da vursam 0. Doğru cavab olur 0. 34. Y bərabər 6x minus 7 bu parabolasına 2,5 nöqtəsinə toxunur. Deməli bunun törəməsini tapsam 2x plus b bərabər nəyə? 6'ya bərabər toxunanın bucaq əmsalına. X-ə 2 versəm y 5 olar deyir. Gəlin baxaq indi görək bizim y-imiz nəyə bərabərdir? X-ə 2 versəm 12 minus 7 bərabər 5 ödəyir. Bizdən b-ni soruşur. X-ə gətirib 2 versəm, deməli 4 üstə gedək b bərabər 6, b də bərabər 2. Bizdən b-ni soruşur, doğru cavab oldu 2. 35-ci sual. Kəsilməz olan y bərabər fx funksiyasının törəməsinin qrafikinə əsasən AB parçasına maksimum nöqtələrin sayını tapın. Maksimum müsbətdən mənfiyə keçir. Bax, müsbətdən düşdü mənfiyə, müsbətdən düşdü mənfiyə, müsbətdən düşdü mənfiyə. Neçə sənə? 3 sənə. 1, 2, 3. 3 sənə doğru cavab oldu 3. Belə, bu qədər. Diqqətinizə görə sağ olun. Hər birinizə uğurlar. Əgər bu tip videolar, izahların davamını gəlmək istəyirsinizsə, şərh bölməsinə, yəni hansı bölməni istəyirsinizsə yaza bilərsiniz. Sağ olun.